Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sədərək Gömrük məntəqəsi Azərbaycan vətəndaşlarının Türkiyəyə gedişini 2 aydır ki, bir tərəfli qaydada məhdudlaşdırıb. Lakin gediş-gəlişə nəzarət edən sərhəd xidməti əməkdaşlarına 200 manat şirinlik verməklə bu məhdudiyyəti aradan qaldırmaq olur. Yerli sakinlərin gündəlik Naxçıvana verdiyi məlumata görə, bu işə əlahiddə sərhəd diviziyasının kapitanı Nəzarət Buraxılış məntəqəsinin komandiri Eldar Əsədov nəzarət edir. Məlumatlara görə o, baş nazir Əli Əsədovun yaxın qohumudur. İyunun 30-undan bəri Naxçıvandan Türkiyəyə quru yolla rəsmilər, bölgə ilə bağlı sahibkarlıq fəaliyyəti göstərən vətəndaşlar, tələbələr və yük daşıyan sürücülər buraxılır. Bu kriteriyalara cavab verməyən Azərbaycan vətəndaşlarının quru sərhədi keçməsinə rəsmi qadağa qoyulub. Babək rayon sakini Sahil Ağayevin verdiyi məlumata görə bu yaxınlarda təcili Türkiyəyə getməli olub. Türkiyəyə bilet tapa bilmədiyindən qonşu ölkəyə getmək üçün yollar axtarıb. O deyib ki, tanışları ona məsləhət görüb ki, gömrük geçsin və hərbiçilərlə problemi asanlıqla həll edəcək. Doğrudan da el olub, belə ki, gömrüyə gedən Sahil Ağayev sərhədçilərə 200 manat pul verib və onun sənədlərini güya Türkiyədə məhkəməsi olacaqmış kimi sənədləşdiriblər. Bir digər Naxçıvan sakini Güloğlan Hacıyev isə deyir ki, onun sənədlərini tır sürücüsünün köməkçisi kimi sənədləşdirərək 200 manatını alıb sərhəddən buraxıblar. Naxçıvanda maxələrin işə qəbulu üçün 5000 manat pul tələb olunduğu iddia edilir. Bu haqda gündəlik Naxçıvana bir qrup hərbiçi məlumat verib. Onlar deyirlər ki, bu sahə general polkovnik Kərəm Mustafayevin nəzarətindədir və qanunsuz alınan pul birbaşa ona çatdırılır. Kərəm Mustafayev Naxçıvan Əlahiddə Mümqoşun ordusunun komandanı, eyni zamanda Müdafiə Naziri Zakir Həsənovun müavinidir. Maxələr bildirirlər ki, hərbi hissədə yer və yaxud vəzifə dəyişməyin qiymət isə müvafiq olaraq fərqlənir. İnsaylı hərbi hissədə qulluq edən hərbiçilərdən biri deyir ki, ondan əlavə qanunsuz pul ala bilmək üçün müxtəlif üsullardan istifadə ediblər. Hərbiçi deyir ki, ötən il bankdan 5000 manat kreditə pul götürüb, maxi düzəlmək üçün rüşvət ödəyib. O deyir ki, bir il keçməmiş onu uzaq bir rayona işə göndəriblər. İşə getmək üçün səhər saat 5-dən durub yola düzəlir. Hərbiçi deyir ki, aldığı maaşı da elə yollarda taksilərə xərcləyir. Bir qismini isə götürdüyü kreditə ödəyir. O deyir ki, yer dəyişməni qəsdən edirlər ki, əlavə pul alsınlar. Kərəm Mustafayevin hər bir hərbi hissədə öz adamı olduğunu deyən hərbiçi bildirib ki, yer dəyişmədən sonra maxələrə yaxınlaşıb əlavə 3000 manat vermələrini tələb edirlər. Əgər 3000 manat ödəsələr, onları köhnə yerlərinə qaytarırlar. Maxələrin çoxsu ailəli olduğu üçün razılaşmaq məcburiyyətində qalır. Adının çəkilməsini istəməyən digər maxə isə bildirib ki, kəşfiyyat bölüyünə dəyişilmək üçün ondan qanunsuz olaraq 500 manat pul alıblar. 2022-ci ilin martın 11-də İran ərazisindən keçməklə Azərbaycanın Şərqi Zəngəzur iqtisadi rayonu ilə Naxçıvan arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqda anlaşma memorandumu imzalanıb. Bu memorandumun praktiki icrası olaraq Araz çayı üzərində avtomobil və dəmir yolları körpülərinin tikintisi nəzərdə tutulub. Elə bu yaxınlarda da həmin anlaşmaya uyğun olaraq Şərqi Zəngəzur iqtisadi rayonu ərazisində İranla sərhəddə inşa olacaq Ağbənd avtomobil yolu körpüsünün təməl qoyma mərasimi keçirilib. Mərasimdə Başnazirin müavini Şahin Mustafayev və İranın Yol və Şəhər Salma Naziri Rüstəm Qasimi də iştirak ediblər. Araz çayı üzərində tikiləcək körpünün uzunluğu 216 metr, eni 24,5 metr olacaq. Körpüdə hər istiqamətdə 2 nəqliyyat vasitəsi və piyadalar üçün bir hərəkət zolağı nəzərdə tutulub. Həmçinin burada hər iki ölkənin ərazisində gündə 500 ədəd giriş və 500 ədəd çıxış olmaqla ən azı 1000 ədəd yük nəqliyyat vasitəsini qəbul edə biləcək dövlət sərhəddindən buraxılış məntəqəsinin tikintisi də planlaşdırılır. Sentyabrın 21-də saat 21:57-də Naxçıvan stansiyasından 78 km cənub-qərbdə İran ərazisində zəlzələ qeydə alınıb. Bu haqda Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Məlumata görə zəlzələ Naxçıvanda 4,3 bala qədər hiss olunub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.